Növbəti süjetimiz Vətən müharibəsində iştirak edən qəhrəman əsgər şəhid Niyaməddin Məhərrəmov haqqında olacaq. Onun doğulub boya başa çatdığı Beyləqan rayonundan reportajımız var. Azərbaycan marşını oxuyaraq ön cəbhəyə yola düşən əsgər Niyaməddin Məhərrəmov. Vətən müharibəsində könüllü olaraq iştirak edib. Cəbrayıl, Xocavənd və Füzuli uğrunda gedən döyüşlərdə şücaəti ilə seçilib. Oktyabrın 6-sında Füzuli istiqamətində şəhidlik zirvəsinə ucalır. Özünün öz könlündən 35 yaşında təkrar hərbi xidmətə getdi. Marşları Azərbaycan əsgərinin axşamdan səhərə kimi oxudu, tezliyində də qayıt getdi. Elə bil ki, o ürəyə dammışdı, ondan da bir-iki ay qabağa. Yoldaşlarını çağırıb iki quzu yolanıq deyir, həyatı bilmək olmaz. Kim nəsər ölər, kim nəsər gedər. Noyabrın 15-də bizə məlum oldu ki, bu şəhid olub. Babası şəhid olub, o birisi əmlərinin hamısı veteran olub. Yəni bu bizim qanımızdadır. 26-sının gecəsi idi. Zəng elədi, mənlə danışdı. Dedi, həyatdır, belə olmaz, belə olar. Mən anıyam, bana dedim, özünü gözlə. Və bizim Qarabağımızı kim alsın? Bax, axır sözü məndən, o olub. Vətən mənə övladlarımdan da şirindir. Biz analarımızı, bacılarımızı, vətənimizi qorumuruqsa, bu torpaqda niyə gəzirik? Şəhid Niyaməddin Məhərrəmova aiddir bu sözlər. Oğlumu qürur duyuram ki, hamı salamat, balaları salamat, kəndimi salamat, kəndim fəxr edir, ailəmi fəxr edir. Mən fəxr edirəm, elə həmişə fəxr eləmişəm. İndi də bir qeyri-adi fəxr edirəm ki, belə oğul böyütmüşəm. Bir evin deyil, elin qəhrəmanı olan Niyaməddin Məhərrəmov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü, Qubadlının, Füzulinin, Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Şamilə Şamil qızı Kamran İsayev, ASTV xəbər.